Sərcan, xoş gördük biz sizi, minnətdar təklifimizi qəbul etdiyiniz üçün. Biz uzun zamandır sizinlə bir video müsahibə eləmirik və məncə artıq zamanı çatıb. Çünki Dağlıq Qarabağda gedən proseslər, onların birinci Qarabağ müharibəsində baş verən proseslər, ikinci Qarabağ müharibəsində baş verən proseslər bir qədər qarşıdı və oxşar taleyinləri yaşayır. Sadəcə yerlər dəyişir, mənim fikrimcə burada. Sizin fikrinizcə, bu yer dəyişmə, yəni 3-cü Qarabağ, 4-cü Qarabağ, 5-ci Qarabağ müharibələrinin təkrarlanması indiki məqamda və gələcək məqamda nə dərəcə real görünür? Mən sözün düzü istisna edirəm. Niyə görə? Birinci müharibə haqqında tərəflərin, istər Azərbaycan, istər erməni tərəflərin düzgün təsəvvürü yoxdur. Düzgün təsəvvürü çox sadədir. Eseri dağılmışdır. Ermənistan və Azərbaycanın orduları yoxdur. Amma orada dövüş miqyaslı müharibə gedir. O zaman Azərbaycan Qarabağ ərazisində hansı ordu var idi? Sovet ordusu. Rus ordusu. Və Rus ordusu, Rusiya Federasiyasının siyasi rəhbərliyinin istəyinə uyğun olaraq, Azərbaycan və Ermənistan rəhbərliyinin tutduğu siyasi mövqeyə uyğun olaraq, bölgədə ayrıcı xətlər müəyyənləşdirir. Ayrıcı xətlər müəyyənləşdirmək üçün istifadə edirlər ermənilərdən Azərbaycanlara qarşı, Azərbaycanlardan ermənilərə qarşı. İndi yavaş-yavaş açılır ki, o zaman erməni ordusu döyüşmürdü Azərbaycana qarşı. Azərbaycan qarşı Pskov diviziyası vuruşurdu. Mən Pskov diviziyasında paraşüt desant hazırlığı keçmişəm. Bugünün desant diviziyasıdır. Onun hansı bir hissəsini gətirmişlər Qarabağa. Azərbaycanın heç bir hərbi səhifçəsi, idarəçiliyi olmayan, təcrübəsi olmayan, başı pozul dəstələrinə qarşı bu həmin Pskov diviziyasının döyüşçüləri hərbə mühətlər keçirdilər, Moskvada hazırlanmış şeylərə, xəritələrə əsasən, qərarlar əsasən. Və birinci müharibədə məhz Azərbaycanın rəhbərliyinin tutduğu mövqəyə görə ki, biz Azərbaycan, Rusiyadan uzaqlaşırıq, gedirik Türkiyə tərəf, Qərbə tərəf və s. Buna görə bizi cəzalandırmaq üçün Azərbaycan tərəfinin təyin edənlər məğlub tərəf. Və heç bir ordusu olmayan Ermənistan görə ki, Azərbaycan özü qələbə qazanır. Və müəyyən bir xətt, o Moskva xəritələrində çəkilmiş xətt çəkiləndən sonra qərar aldılar ki, müharibəni dayandırmaq lazımdır və bir an belə elədilər, Bişkek protokolunu gəlib imzalatdırdılar. Həm bizə, həm Ermənistana, həm də Qarabağa quldurlarına. Bununla da dayandı müharibə. Ta ki, ta 2020-ci ilə qədər. 102-ci Rus hərbi bazasının, Gümrüdəki bazanın komandiri Polkovnik Luzinski. Xidmət müddəti qısalandan sonra vətəni Krasnodar döndü. Krasnodarda gördü ki, Krasnodar ermənilərin əlində. Bunlar orada lotuluq edirlər. Bir balaca qalır, qəzəblənir götürür, YouTube-da yazır ki, bu ermənilər özlərinin qəhrəman kimi aparırlar. Onlar məhvuşurdular. Biz gəlirdik, alırdıq kəndi, rayonu, şəhəri, verirdik ermənilərə, onlar bizim yedəyimizə gəldi, götürdük. İndi gəlib burada lotuluqlar ki, biz belə qələbə qazanmıq, onlar heç bir qələbə qazanmıq. Biz Rus ordusu tərimizdən ki, Qarabağ Azərbaycan var. Qısam. Burada YouTube-da var, Luzinski, Polkovnik Luzinski, girin, tapın, axtarın. Babinin yox, həqiqət. Amma indiki müharibədə, indiki müharibədə, yəni ordular döyüşdü. Azərbaycan ordusu döyüşdü, Ermənistan ordusu döyüşdü və təbii olaraq Azərbaycan qalib gəldi. Niyə Azərbaycan qalib gəldi? Siz özünüz baxın da. 10 milyonluq xalqla 2 milyonluq xalq döyüşüldü. Bir də 10 milyonluq, onlar 2 milyonluq. Yəni bu şərait 90-cı ilin əvvəllərində yox idi? Amma nə Ermənistan ordusu vardı, nə Azərbaycan ordusu vardı. Üstəlik Azərbaycanın siyasi rəhbərliyi səyyəsidir. Siyasətdən başı çıxmadı. Onları Azərbaycanın orada siyasətçilərdir. Qarabağdan daha çox maraqlandırırdı hakimiyyəni. Hamı bilirdi ki, birazdan neft müqayələri bağlanacaq, böyük pullar gələcək. Azərbaycanlar vəzifələr satılır, torpaq satılır, vicdan satılır. Hamısı bu puldur. Və bunun ondan vacib edildi. Heç kez Qarabağa fikirləşmir.
Sinəsən var idi. Onlar aşağı səviyyəli adamlardı. Onlar vətənpərvər gedib onların canlarını qoydular, həlak oldular vətən naminə, şəhid oldular, yaralandılar. Amma ki, əsas yuxarıda qərar da verənlər, o decision makerlər. Onları Qarabağ maraqlandırmır. Xalq Cəmiyyətinin rəhbərini Qarabağ maraqlandırır. Qarabağ maraqlandırsaydı gedib milli ordunun qoyulan mani olmaz. Gətirib orduda xidmət eləmiş, eləməmiş Tahir Əliyevi, Rəhim Qayyivi, Müdafiə Nazirliyi vəzifəsini düşməz. Bu fakt. Fikircə Heydəriyi maraqlandırırdı mı? Heydər Əliyevi maraqlandırırdı. Hakimiyyətə gəlmək üçün. Görəndə ki, hansı böyük oyun gedir. Rusiya Qarabağı vermək istəyir ki, bölgə üzərində zəyyəti əlinə götürsün. Hakimiyyət naminə Qarabağı vermək lazım idisə, Qarabağı verdilər. Bəli, o da verir. Beş ayın onun vaxtında işgal olundu. Amma indiki dövrdə, 2021-də, hakimiyyəti saxlamaq üçün Qarabağı vermək lazım idisə, verdilər o var. Amma indi hakimiyyəti saxlamaq üçün Qarabağı qaytarmaq olmuyor, Qarabağı qaytardı o. Amma ortada bir qədər də narahat olası məqam var, yəni cəmiyyətdə narahat, mən cəmiyyətdə müşahidə edirəm bunu, sülh məramlarının bölgədə yerləşdirilməsi də. Bu həmin siz deyən Azərbaycan cəmiyyəti zəhmət çəkib biraz kitab oxusun, biraz dünyaya baxsın, açıq görünən. Bir qədər 25 ildə, 30 ildə saxtakarlıqdan, şuradan da məşğul olan dınarısı siyasi şunasları qalite olaraq qulaq asmasın, siyasi şəhər qulaqsın. Və fikirləşsin ki, indi bu adam ki, nə isə deyil, bu adam son 30 ildə bir dənə ağıl sürdüyü. Yəni, sadə bir vəziyyətdir. 20-ci ilin 27 sentyabrına qədər Qarabağ bizə deyildi və biz Qarabağa gedə bilməzdik. Amma indi 44 gündüz müharibədən sonra Qarabağın 73% qayıb Azərbaycan nəzarətinə. Bugün mən gedə bilərəm oraya, amma getmərəm. Nəyə görə? Orada minalanıb. 30 nəfər partlayıb. Jurnalistlər partlayıb, hərbiçilər partlayıb, Ruslardan partlayıb ölənlər var. Nəyə olamaz minalanmış əraziyə gedin. Əgər hansı bir tədbir təşkil etsələr, mən nə gedib, ürəyim işinə gedirəm mənim Qarabağçıya. Olmuşam mən nə dəfələrimiz, öldürəm Qarabağçıya. Amma ki, özüm gedib Qarabağa partlayıb ölmək istəmirəm. Ona görə onlar bu minalardan təmizləməyici cəmaatın qayıdışını icadə verməkdir. Amma bunun üçün də iki yol var. Biri var elə heri mənələrlə didəşəsən, xəritələr istəsən, bir də var ki, mən bunu təklif səsləndirmişəm də. Pulumuz var, var. Bir 10 ilə qabaq işitdim ki, 52 milyard dolar pul var Azərbaycanda, pul var. 1 milyard dolar ayırın, Qarabağ ərazisini bölün hansı kvadratlara və beynəlxalq miqyasda tender elan edin ki, dünyada o qədər şirkətlər var ki, ixtisaslaşıblar, minalardan təmizləmək üzrə. 60 şirkət İranda var. O, İran-İraq müharibəsindən sonra nəhəng ərazilər minalanmışsa, onlar gedib onları təmizlədilər. Elan elə, tenderdən, gəlsinlər, uçsunlar, götürsünlər bu ərazini, təmizləsinlər 6 aya, 1 aya, 1 ilə təmizləsinlər. 1 ildən sonra təmiz məsuliyyət daşısınlar ki, orada bir dənə şey patlayış olsa, başları ilə, pulları ilə gəlir. Təmizləyin Qarabağ minalarından, cəmaatı buraxın geçsin orada. Pul ayırın, tiksinlər, qursunlar, özünü də tikin, özünü də qoru, tikin, qurun. Yəni bu, qısa bir vaxtda, gəlir 1 milyard dolar pul ayırsalar, Qarabağın dünyalardan təmizləmək mümkündür. Qarabağ qayıdır. Yox ki, qaldı o 25% Rusların dislokasiyası. O, Ruslar nəyə görə gəlmir ona? O, üç tərəfli bəyanamədə nə deyilmişdir? Rus mühəmmələri ola gəlir ki, ermələrin təhlükəsinə təminat etsin. Yəni, əgər ermənilərin tərkizində təminat vermək vəzifəsi olmasa, Ruslar oradan çıxı geləcəklər. Təsadüf edir ki, zaman da göstərir, 5 lazım. İndi mən sizə sual verirəm. Əgər biz silik ki, Ruslar geçsin, məqsəd o tərkizində təminat. Yəni biz Qarabağ ermənəli ilə, Ermənistan ermənilərinin barışlar, bu dörd, qalmış 4 il ərzində erməni əhalisi ilə, qarşılıq etimad, etibar münasibətlərini qursa, onlar Azərbaycana gəlsə, bizimkilə geçsə o xan kəndinə və s. və s. Ondan sonra Ruslar orada nə üçün qalır? Bütün dünya görəcək ki, ermənilərin təhlükəsində heç bir xətər yoxdur bildiyim.
Zərif Şəhəm, mən bu sualı cəmiyyətdə sorğularla keçirmişəm, yəni müşahidə də edirəm. Bəzi siz qeyd etdiyiniz siyasətçilər də cavablandırıb və qeyd edirlər ki, millərlə şəhidimizin olmasına bahisçilər olmuş bir dövlətin milləti ilə biz necə barışaq? Yəni, belə bir cavablar var. Bu çox səfək cavabdır. Mən sual verim. Yəni, bu amma belə gedir bilməz. İkinci cəhəm müharibəsində Sovet xalqı 28 milyon insan itirdi. 28 milyon! Almanlardan da 8 milyon öldü. Amma indi Alman və Rus xalqı arasında münasibət gedir. Çox əni. Çox güzel. Nə qədər Rus gelib Almanya'da yaşayır, Almanlar gelib Rusya'da yaşayır. Dostluq, ticaret, biznes, hər şey. Bu nə deyilir? Əbədi əzəli dünyada düşmənçilik yoxdur. Yoxdur, əbədi əzəli düşmənçilik yoxdur. Avropa tarixini oxuyanlar, 300 illik müharibə Fransa ilə İngiltərə arasında. 30 illik müharibə, 100 illik müharibə, hamısı qutardı. Qutardı, müharibələr qutardı. Barışmaq lazım. Yenə mən deyəm ki, misal gətirəm. Mən Şəncəlidin ədəbiyyatının, ilsinin tərif birisi deyim, amma ki, Elmir Atayımızın yanında o Şəncəlidin heykələ tərif keçəndə, keçikdə yazılıb ondan bir dənə beyt yazılıb. Fəssə hər kim tökülən qan izini qutaran dahi odur yer. Şəncəlid yazılıb. Fəssə hər kim tökülən qan izini qutaran dahi odur yer. Bu bir bədbəxt Hüseyin Cavidin xalqımıza dediyi sözdür ki, bu Hüseyin Cavidin dediyini biz beynimizə həqiq edirik. Barış, o ki qaldı ermənilər, Azərbaycanlılar birliyi yaşayabilməz, mən çox xətin istədiyim, həddən adı sevdiyim dostum Göl Livaya. Bəlkə Azərbaycandan onun kimi çox az adam tapılar ki, şərifli, rəyəqətli, ağıllı, Azərbaycanı sevən adam olur. Həm Ermənistan, həm Azərbaycanı sevər. Ermənistan xalqının dostluğunu sevən adam. Mən orada Uyuzə Paqaçanı tanıyıram. Orada tanıyıram Qarul Harikəni. Bu adam açıq şəkildə deyir ki, Sumqayıtı Azərbaycan xalqı ilə onu KGB edir. Açıq deyir, öyrə, o vaxtdan deyir, 88-dən deyir. Sonra Uyuzə Paqaçanı çox şərəfli vicdanlı adamdır. Vardan Harukyan. Yəni o qədər var ki, mən sonra adları unutmuşam, getmişəm, o Tekali'də görüşmüşəm. Onlarla erməni görmüşəm ki, adam kimi danışırlar. Onlar bizdən qorxmasalar, biz onlardan qorxmasalar. Qarşılıqlı qorxu, etimadsızlıq aradan qaldırılsa, normal nəsbətlər olabilir. Səliş Bey, siz fikirləşirsinizmi ki, Zəngəzur dəhlizinin açılması, mənim yadımdadır, bizim bir müsahibələrimizə siz qeyd etdiniz ki, Türkiyə Ermənistanla, Azərbaycan Ermənistanla sərhədlərini açmalı və iqtisadi əlaqələr qurulmalıdır. Siz yəni, yenə də o fikrinizdəsinizmi ki, Zəngəzur dəhlizinin açılması, elə bu sərhədlərin açılması və iqtisadi əlaqələrin gücləndirilməsi və həmçinin xalqların bir birliyinə, xalqların bir sülhə gətirib çıxarası bir amildir? Əlbəttə. Birinci dəhliz sözünü unutma. O dəhliz olmayacaq. Yəni, biz nə üçün Ermənistandan dəhliz istəyirik? Biz İrandan dəhliz istəyirik, Rusiyadan dəhliz istəyirik, Ermənistandan dəhliz istəyirik. Laçın dəhlizinə müvəqqəti şeydir. Laçın dəhlizi müvəqqəti bir şeydir. İndi etimadsızlıq var. Gediş-gəliş üçün Rus sülməramlara eləşir. Rus sülməramlara gedəndən sonra Laçın dəhliz olmayacaq. Laçın sosiyası olacaq. Və əgər ermənilər bizim ərazidə qalıb Azərbaycan vətəndaşını qəbul etsələr, onlar adam balası kimi necəyirlər, maşından gecələr yeri bana, Laçın yolu bana. Sonra da yəqin ki, Kəlbəcər yolu açılacaq. Vardiyansı da gecələr Kəlbəcər yolu bana. Və bizim üçə də gedib gələcəklər. Ben bir dəfə bu yaxında yazmışım, mənim çox istərdim ki, dəmir yolu açılsın, mən minim qatara Bakıda gedim Yerevanda düşüm, gedim o dostlarımla qucaqlaşım, sevinək, bir-bir. Onlar gəlsinlər mənə qonaq, Minsinlər Yerevanda vağzala, vağzalda gəlsinlə Bakı vağzalına düşsün. Yəni siz hesabınız ki, bu Rus faktorunu aradan qaldırmaq üçün yeganə vasitədir? Yəni, yeganə yox, bu yeganə vasitə bizim iradəmizdir. Əsas bizim iradəmiz olsun ki, Azərbaycan tərəfinin iradəsi. Biz erməni tərəfinə barışırıq. Onların iradəsi olsun, yəni səni sevəcəm, sən sevməsən də olmasın. Yəni onların iradəsi olsun ki, onlar Azərbaycanlarla barışırlar. İki, xoş məram.
iki xoş niyyət, iki xoş iradə. İmkan verir ki, biz Azərbaycanla Ermənistan arasında en qədər qarşı mənfəətli layihələr həyata keçirə bilərik. Sədləri aça bilərik. İndi o Ermənistanda qorxurlar deyilmi tasarına. Nəyinə qorxursun? Əgər bir dövlətin sərhədləri müəyyənləşirsə və sən də orada qorun olur, öz sərhədini qorursa, burada təhlükəsini sənin daha da yaxşılaşır. Azərbaycanın tərkəsi yaxşılaşır. Və mən əminəm ki, əgər biz Ermənistanla barışsaq, bir müddətdən sonra o delimitasiya, demokratiya, onda əhəmiyyət edəcək. Çünki artıq düşmənçilik, qorxu, inansızlıq yox olacaq. Bunun üçün nə qədər vaxt lazımdır sizin fikrinizsə? İndi mən sizə deyim də, ikinci Can Mabəsi qıxtardı, 45-ci ildə. Bəh. 50 neçənci ildə Konrad adına ilk dəfə gəldi Rusiyaya. Alman əsrlərinin azad edilməsi məhzən, Xruşovla müzakirə edildi, Xruşov özünü heyvan kimi apardı və s. Amma yavaş-yavaş Willy Brandt gələndən sonra sosial demokrat, onda ümumiyyətlə açılım başladı. Şərh siyasəti yenidən sərhədi və bütün bu qorxular, təhlükələr, hamısı inamsızlıqlar yox oldu. 10 ildən 15 ildən sonra əməli başı açılım başladı. Mən düşünürəm ki, biz daha kişi ölkələriyik, daha yaxın ölkələriyik. Yəni, bir 2-3 ildən sonra əgər bu münasibət, əvvəla dövlət səviyyəsində düşmənçilik təbliğatına son qoymalı, adamın qoymalı. Və bu, Azərbaycan konstitusiyasıdır. Burada yazılıb, irqi, dini, milli, cinsi əsasda ədavət qadağandır. Buna görə cinayət məcəlləsində xüsusi cəzə var. Bir daha ki, sən bir də görürsən ki, bizim hansı bir cavan jurnalistlər açıblar, hansı bir telekanal açıblar, internet telekanalı. Ki, əvvəldə elan edirlər. Bu, evin köpək uşağı bizdən YouTube-a şikayət edirlər, onun qarşılanmaq üçün siz like vurun, şey vurun, yazılın. Amma sən axı anlamırsan ki, cinayət məcəlləsini pozursan, bu konstitusiyanı pozursan, hörməsi bir yerisən. Sən başlayırsan, bir 5 köpüklü pula görə o sahibi qanlıqdır. Yəni, erməni köpək uşağı, o da oradan deyir ki, Türk köpək uşağı. Siz də eyni səviyyə düşürsünüz. Amma sən dilin altındaki qəmi qoyur, hörmət anlamıyor. Cervantesin məşhur sözü var. O Don Quixote'un müəllifi. Deyir ki, dünyada heç nə insana o qədər uyur, oxu gəlmir və digirləri tərəfindən o qədər yüksək qiymətləndirmir, nə qədər ki, nəzakət. Sən heç görmüşsən ki, özünün nəzakətli aparan insana qarşı kimsə gəlib ədəbsizlik eləsin və ədəb nəzakətli, mərifətli aparılsın. İran olmuşsan da, İran cəmatı necə nəzakətlidir? Gəncəyərlə, əlin ağlamasın, başına dönün. Bu cür danışılır. Biz də o cür danışırlar. Qarbal əhli öz aralarında o cür danışırlar da, başına dönün. Nəysə, sözüm odur ki, biz ermənilərə hörmətlə yanaşsan, ona da hörmətlə yanaşırlar. Və mən əminəm ki, bir müddətdən sonra Azərbaycanda o Zəngəzurdan keçən dəmir yolu çəkilsə, bizimkilər gedəcəklər Zəngəzurdan keçib Maksimona, oradan keçilir İrana, oradan Türkiyəyə, Türkiyədə söz verir ki, dəmir yolu çəksin. Hərçəndir ki, bizim artıq Türkiyə ilə birləşən Bakı Tiflis-Qars dəmir yolu var, oradan qatarlar gedir. Əsas indi məqsəd o dəmir yolu çəkməyi, onu işlətmək, tam büyüyünü işlətmək, 10-12% büyüyünü işləyir. 88% işləmir. O işləməlidir ki, pul gətirsin, ora sərmayələr qoyub, Azərbaycanda həng sərmayələr qoyub, 700 milyon mələdə qədər. Bu pullar qayıtmalıdır, cəmatın pulu, xalqın pulu. Yəni, biz barışa bilərik. Bizim bir bazarda açmalıdır erməni məhsulları üçün, Ermənistan açılmalıdır. İndi Türk məhsullarına qadağalar var, səfirlikdir. İldə neçə 100 milyon dollarlıq Türkiyədə mal alırlar, özlərinə ziyandır. Sədiş Bey, mən bir məsələni soruşmaq istəyirəm sizdən. Bir xalq, digər xalqı dəmir yumruqlaya, nida ilə, nöqtə ilə və ya bəyanatlarla hədələyirsə yəni bir-birlərini, bu dəmir yumruqlar axırda xalqlarına başına dəymirmi? Yəni, bunun fonunda necə sülh olacaq? Yox, yenidən ki, fon məsələsi belədir də. Biz torpağı qaytardıq. Torpağı qayıbsa, indi o 25%-ni qayıtması üçün mütləq yenidən ki, erməni tərəfindən barışmalıdır. Əgər biz 25%-i qaytarmaq fikrində deyilsə, Moskva bizə deyir ki, ermənilərlə barışma, biz onları demək sövməliyik, deməliyik ki, necə biz onları barışa bilərik, biz qan tökmüşük, şəhid vermişik, bunu davam edirik, şəhid verək, yəni bir təkrar müharibə üçün heç bir zəmin yoxdur.
Yani, çünkü yeniden ki 5 dəfə biz onlardan xaric etmişiz. Ərazi baxımından 2 dəfə yarım böyük. Və bizim xalqın da qətiyyəti artıq nümayiş etdirildi. Onlar 30 ilə ordu qurmuşlar. Biz həmin 30 ilə qurduqları ordunu davam edirdik 44 günə. Onların təkrar 30 il ordu qurmalarına pullarına, adamları var, imkanları var. Və bir də deyirəm ki, hər sənətinin əlifbası var. Yəni, 2 ölkə ilə 4. Hər hansı bir əhali özünün sayılı bir faizi qədər ordu satır. Deyiləmi? Məsələn, bir 10 milyonluq Azərbaycanlı, bir 100 minlik ordular, ondan çox ordu satırlar. Onda da bir 2 milyondan biraz az Erməni ailəsi var. Onlar ordu satırlar da 20 minlik. 20 minlik ordu onlarda 100 minlik bizdir. Mənası var buluşmanın yox. Sən görmüşsən ki, güləş meydana çıxır, 100 kiloluq bir güləşçi ilə 60 kiloluq güləşçi. Axırın olacaq, bilirsən də ki, nə olacaq. Yəni, bu, o bir tərəfdən orada xeyli adam var ki, Köçələn kimi, Sakistan kimi, Vanistan kimi, agentura, öz xalqını istəməyən, vəzifə istəyən, xalqı səfəh sayan, onlar deyir ki, biz qisas almalıyıq, biz qaytarmalıyıq, oradan Köçələn deyici sözlər deyir, bildir, xüsusunu hazırlıqda qaytaracaq, amma baxır cəmatı deyir, müharibəsi. Sən de İlham Əliyə gəlsin müharibəsi, hazırlıqda xüsusunu qaytarmalı, dilə sözü yazsın. Rəqs edib, seviyyiz zaten. Bunlar hamısı siyasi fırdalardır. Xan, Erməni xalqını artıq bunu dərk edir, ona görə gedib seçkilə. Müharibədə məlum olmuş Paşinyan səslədiklər, amma müharibə və qisas ədirlər, Köçələn səslədiklər. Sədiş, bilmək, yekunlu o ağızdan soruşmaq istəyirəm. Azərbaycan siyasətində var mı yəni Ermənistandakının, məsələn, Sarkisyan yox, digər adda, yəni Azərbaycanda bir eynisi? Yəni, mən demək istəyirəm ki, Azərbaycan siyasətində bir dənə prezident var, o hakimiyyətini möhkəmlətmək naminə çox olsun getdi Qarabağa. Azərbaycanda mən tanıyan real partiyası var ki, çox aydın səris düşünürlər Azərbaycan dövləti necə düzgün əsaslarla qurulmalıdır. Hakimiyyət, iqlim, xalifət münasibətləri necə olmalıdır. Bu barədə belə. Qalan siyasi qüvvələrə, siyasi liderlərə mənim heç bir inamım yoxdur. Və gözləmirəm. Çoxlarını tanıyıram. Necələr, Dabbağda görünüm tanıyıram. Hərəkətdə olmuşum, 15 il siyasi fəaliyyətlə məşğul olmuşum, görmüşəm onların, əhd-i peymana münasibəti. Yəni, siyasi xalqlarını bilirəm, onlardan heç şey gözləmirəm və əqli səviyyələri də bilirəm, ona görə onlardan heç ummuram da. Günah da onlardan ummaqdır. Amma, yenidən ki, reala ümid edirəm ki, Allah onlara imkan versin, xalqda xidmət edə bilsinlər. Onlar vəzifəyə gəlib cibini doldurum onlardan deyil, vəzifəyə gəlib rüşvət alım onlardan deyil. Onlar deyir, vəzifəyə gəlin, xalqa xidmət edin, nökərçilik edin xalqa. Onlar bunu istəyir. Mən onlara inanıram. Tanıdığım üçün inanıram.